Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyəti Xaçmazda 4G texnologiyasının tətbiqinə başlayıb. Pilot layihə olaraq Xaçmaz rayonunun Hülövlü və Qaraçı kəndlərində simsiz şəbəkə qurulub. Sakinlərin evlərində qəbul edici avadanlıqlar quraşdırılıb. Bu abunəçilər internetlə yanaşı digər multimedia xidmətlərindən də istifadəsinə imkan yaradır. Quraşdırılan avadanlıqlar vasitəsilə abunəçilər sürətli internet xidmətlərindən istifadə edə biləcəklər. Gələcəkdə çətin relyef və coğrafi mövqelərdə yerləşən ərazilərdə də 4-cü nəsil texnologiyasının tətbiqi istiqamətində işlər davam etdiriləcək. Bununla yanaşı telefonlaşmayan ərazilərdə internet xidmətinə olan tələbatı ödəmək üçün 4-cü nəsil texnologiyasının tətbiqi nəzərdə tutulur. Aytəs Mürsəlova, Binəli Tosoyev, Dünya TV.